keçək gəlib evin iki pəncərəsini verir, qalmışını vermir. Cənab başçımız sağ olsun, gəldi, tapşırıq verdi mənim yanımda ki, bu ev niyə remont olunmuyor? Bir ildir. 6 manatlıq aboy gedir, deyir vermirəm. Bu nətər şəhidlərə qayğıdır. Kanalımıza müraciət edən Tərtər rayon Cəmilli kənd sakini şəhid atası Rəsul İsaxov bildirir ki, onun evində təmir işləri aparan şirkət lazım olan materialları tam verməyib və təmir işləri yarımçılıq qalıb. Əlavə edir ki, icra başçısı da evin təmirinin gecikməsinə irad bildirib. Buna baxmayaraq, məsələ indiyənədək həll edilməyib və onlar diqqətdən kənarda qalıb. Şəhid atası kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Sakiniyəm, şəhid atasıyam, iki oğlum Qarabağ 44 günlükdə iştirak eləmişdir. Mənim şikayətim cənab prezidentimizədir ki, bax, mən bu vəziyyətdə yaşayıram. Şirkət gəlib evin iki pəncərəsini verir, qalmışını vermir. Cənab başçımız sağ olsun, gəldi, tapşırıq verdi mənim yanımda ki, bu ev niyə remont olunmuyor? Bir ildir. Onlar da üçün dördə olan otağa bir qucaq taxta verməlidir, deyir vermirəm. Pəncərə 7 dənə verilməlidir, deyir 2 dənə verirəm. Bax, mənim yaşadığım yer, bax, buradır. Bax, bura 6 rulon, 6 manatlıq aboy gedir, deyir vermirəm. Bu nətər şəhidlərə qayğıdır. Mən oğul vermişəm. Şəhidimiz də var, rəhmət etsin. Mən deyəcəyim, cənab prezidentimizədir. Yəni, şirkət bu işi yarı-yarım çıx, baxmırlar, heç, vallah baxmırlar.